Universalam, hər 3 mərtəbənin üstündə də hazıram. Stoika, Party, Barba. Hamısında hazıram. İrisi də gəlmişəm. Hər tərəfli hazıram. Hər tərəfdə də bu idmançı ilə döyüşməyə hazıram. Mən Nərman Abbasov, Great Fight və Qəbələ İdman Klubunu təmsil edirəm. Gəlmişəm Contender ancaq qələbədə ancaq və həmin gün axşam möhtəşəm qələbəmi görəcəksiniz. Qardaşım üçün. Yəni ki, mən hər qələbə qazananda bilirəm ki, o baxır mənə çox sevinir və bu mənə necə deyim sizəm. Ən böyük qələbəm deməkdir. Yəni bilirəm ki, o necə deyim, hər bir şey sağ olana mənə deyirdi ki, nə varsa UFC-yə vuruşasan sən də. Şükürlər olsun, mən gəlib çıxmışam UFC-yə, amma o yoxdur. Amma bilirəm ki, mənim hər zaman yanımdadır və izləyir məni, sevinir. Mən qardaşımın adı Arzuman. Evdə çimərkən dəm qazından zəhərlənib və dünyasını dəyişib. Əlbəttə ki, mənim üçün çox böyük ki olub. Necə deyim, bir qardaşdan çox, çox yaxınıyıq da. Yəni, nə dəhşət dərəcə biz yaxın olmuşuq. Mənim üçün çox böyük ki olub. Mən harca küçə özümə gələ bilmirdim. Vaxt olub ki, idmandan uzaqlaşmaq istəmişəm. Sonra müəllimlə söhbət eləmişəm və müəllim mənə nastroy verib ki, qələbələr qazanam, qardaşımın ruhunu sevindirməlisən. Və mən ancaq qələbələr, necə deyim sən? Qazanıb onun ruhunu sevindirmək istəyirəm. Mənim açıb bir dənə profesional döyüşüm var, 28 qələbə 3 məğlubiyyətim var. IMC Fight Night'in çempionuyam. 4 dəfə də kəməri müdafiə eləmişəm. Məni fərqləndirir mənim istəyim, arzum. Yəni ki, tək özümə yox, yəni bu qələbəni istəyirəm, budan və qardaşıma həsr edirəm. Kəməri imin ona həsr edirmək istəyirəm. Bu mənə çox güc verir. Çox mənim daşıyır ilk Azərbaycanlı kimi. Yəni ki, necə deyim, biri var idmançı olasan, biri də var ki, tarix yazısı. Mən öz ölkəmində tarix yazıram, ilk Azərbaycanı kimi UFC döyüşçüsü olmaq. Bu mənə çox vacib. Assinar um contrato do UFC pra mim hoje vai ser um momento que vai ser marcado pro resto da minha vida e da vida da minha família, porque é um sonho que vai estar sendo realizado. Eu sou Ismael Marreta, tenho 26 anos de idade, sou da equipe Cerrado MMA. Eu nasci na cidade de Brasília, né? Ali é uma cidade satélite, São Sebastião, que fica dentro de Brasília. Na minha infância mesmo, eu já estava envolvido com as artes marciais, desde 4, 5 anos de idade, né? Nasci praticamente dentro de uma academia. Então, não tive muito essa infância de estar na rua, jogando bola, brincando, não. Foi sempre mais dentro da academia mesmo. Então, com 15 anos de idade, eu fiz a minha primeira luta de MMA profissional. Eu lutei um dos melhores eventos do país, sendo menor de idade. Eu vinha de 4 lutas, né? 4 lutas, 2 vitórias, 2 derrotas. E nesse mesmo ano apareceu uma oportunidade de estar lutando o Shooto Brasil, lá em Brasília. E tinha apenas uma luta. Ninguém queria pegar essa luta. O cara era muito experiente, muito duro. E o meu irmão mais velho chegou e falou: pô, o Ismael pega essa luta. Pode colocar que ele pega. Na hora, o Dedé Perdeneiras falou: pô, não dá pra colocar ele, ele é menor de idade. Eu tinha de 16 pra 17 anos de idade. E a única solução foi fazer a minha emancipação. Então a gente teve que convencer a minha mãe, chegar nela, conversar pra ela estar assinando pra eu poder me emancipar pra estar lutando o evento. Hoje o meu cartão no MMA são 17 vitórias, 3 derrotas. Eu sou campeão de 2 eventos em Brasília, né? Meu oponente é o Nariman Abbasov. Ele nunca enfrentou alguém como eu. Eu vou chegar lá, vou impor meu jogo e vou impressionar. Quero que o Dana veja e fale, esse é diferente. Pra ter minha mão levantada no final, eu vou fazer o que for preciso. Se for preciso nocautear, eu vou nocautear. Se for preciso finalizar, eu vou finalizar. E se for preciso sair na mão com ele os 3 rounds, eu vou sair na mão com ele. Mas uma certeza que é que eu vou sair com meu braço levantado.